Ermənistan tərəfinə keçən 16 yaşlı Ümid Əli Özmən 2 aydır əsir olaraq saxlanılır. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan uşağın sərbəst buraxılması üçün Ermənistanın baş naziri Nikol Paşinyana zəng edərək Ümid Əlini sərbəst buraxaraq Türkiyə tərəfinə göndərməsini tələb edib. Telefon danışığına əsasən Paşinyanın Ərdoğanın tələbinə uyğun olaraq 45 gündür əsir saxlanılan 16 yaşlı Ümid Əli Özməni sentyabrın 17-si və ya 18-i Türkiyəyə təhvil verəcəyini bildirib. Xatırladaq ki, Ümid Əli Özmənin əslən Azərbaycanlı olduğu deyilir. Onun kamerada saxlanıldığı və şiddət gördüyünə dair iddialar var. Türkiyə deyilən vaxtda 16 yaşlı yeniyetmənin ekstradisiyasını gözləyir.